Azərbaycanda enerji içkiləri ilə bağlı təmizləmə mexanizmi hazırlanıb və təsdiq üçün Nazirlər Kabinetinə təqdim olunub. Bunu Azərbaycan Qida Təhlükəsizliyi Agentliyinin sədri Qoşqar Təhməzli qurumun fəaliyyətinin il dönümünə həsr olunmuş mətbuat konfransında bildirib. Qoşqar Təhməzli bildirib ki, enerji içkilərinin Azərbaycanda tənzimlənməsi beynəlxalq standartlara əsasən həyata keçirilir. Qida Təhlükəsizliyi İnstitutunun nəzdində Elmi Texniki Şura fəaliyyətə başlayıb. Şura alimlərin, ekspertlərin, beynəlxalq ekspertlərin birgə rəyinə əsasən enerji içkilərinə dair tənzimlənmə mexanizmi işlənib hazırlanıb və təsdiq üçün təqdim olunub. Sədr qeyd edib ki, hazırlanmış sənədə əsasən həmin adda sadalanan stimullaşdırıcı maddələrin adı qeyd edilib. Həmin stimullaşdırıcı maddələrdən 2 və daha artığı öz əksini tapan içkilər Azərbaycanda enerji içkisi hesab olunacaq. Eyni zamanda sadəcə kafeinin miqdarı ilə tənzimlənən enerji içkiləri mövcuddur. Tək halda kafeinin miqdarı 100 ml-də 15 mg olarsa, o enerji içkisi deyil. Kafeinin miqdarı 15-32 mg olarsa, bu enerji içkisidir. 32 mg-dan yuxarı isə artıq təhlükəli məhsul sayılır. Ona görə də həmin miqdardan artıq olan sərinləşdirici içkilərin istər idxalına, istərsə də istehsalına və tətbiqinə qadağa qoyacaq.